Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşları təmiz hava aylığı ilə bağlı maarifləndirmə tədbirlərini davam etdirir. Avtosferas xəbər verir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə həyata keçirilən tədbirin əsas məqsədi atmosfer havasının avtonəqliyyat vasitələrinin ixrac qazlarının tərkibində olan zərərli maddələrlə çirkləndirilmə hallarının qarşısının alınmasıdır. Tədbir zamanı saxlanılan sürücülərə istifadələrində olan avtomobillərin yanacaq sistemini saz vəziyyətdə saxlamaq, ixrac qazlarının tərkibinin normalara uyğunlaşdırılmasını təmin etmək tövsiyə olunur. Atmosferə buraxılan zərərli qazların miqdarı normadan artıq olan avtomobillərin sürücüləri barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq protokol tərtib olunur. Nəqliyyat vasitəsində xarizmanın zərərli qazların miqdarı normadan artıq olduğuna görə yol hərəkət haqqından qanunun 1 sağlığı qəsindən tələbləri pozulur. Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 345-ci maddəsində əsasən 50 maddələrinə cərimə tətbiq olunacaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi, polis kapitanı Toğrul Nəsirli avtosferada bildirib ki, ətraf mühitə atılan tullantılarda müəyyən edilmiş normadan artıq çirkləndirici maddələr olan avtomobillərin idarə edilməsinə və onların istismara buraxılmasına yol verən fiziki və hüquqi şəxslər qanunvericiliklə müəyyən edilmiş qaydada məsuliyyət daşıyırlar. Keçirilən tədbirlər zamanı avtonəqliyyat vasitələrinin texniki sazlığın daim diqqət mərkəzində saxlanılmasının əhəmiyyəti ilə bağlı sürücü, eləcə də sahibkarlarla mütəxəssislərin iştirakı ilə vaxt-vaxtı söhbətlər aparılıb. Avtomobilin mühərriyi nasaz olan və bu halda nəqliyyat vasitəsini idarə və yaxud da istismar edən şəxslər barəsində də qanuna müvafiq tədbirlər həyata keçirilir. Yaradılmış fürsətdən istifadə edərək bir daha sürücülərdən, eləcə də sərnişin və ya yükləşmə fəaliyyətlə məşğul olan digər fiziki şəxslərdən istifadələrində olan nəqliyyat vasitələrini texniki cəhətdən saz vəziyyətdə istismar etmələrini xahiş edirik. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.